Millət vəkili Fazil Mustafa Tibb Universitetini sərt şəkildə tənqid edib. Bizim Yol İnfo xəbər verir ki, millət vəkili canlı yayın vasitəsilə izləyicilərin sualını cavablandırarkən, Tibb Universitetinə diskoteka çevirmək lazım olduğunu bildirib. Biz bu məsələni dəfələrlə qaldırırıq ki, niyə əhalimiz xaricə, İrana, Türkiyəyə, İsrailə getməlidir? Niyə xaricdə müalicə olmalıdır? Hətta mən bu yaxınlarda Milli Məclisdən məsələ qaldırdım ki, gəlin Tibb Universitetini diskoteka çevirək. Çünki 1200 nəfər rezidenturaya sənəd verən tələbənin 500-ü kəsilərək 40 baldan az nəticə göstərib. Bir universitet ki, 500 nəfər rezidentura ixtisaslı həkim yetişdirə bilmirsə, bu universiteti niyə açırsınız? Çağırın xaricdən gəlsinlər, normal bir tibb sistemi quraq. Mütəxəssislər yetişdirək ki, vətəndaşı sağalda bilsinlər, öldürməsinlər.